Artıq 10 gündən çoxdur ölkəmizin gəzməli, görməli yerləri ilə tanış olan Belçikalı turistlər istirahət etmək üçün regionda ən təhlükəsiz və inkişaf etmiş ölkə kimi Azərbaycanı seçiblər. Belçikada mədəniyyət sahəsində çalışan Dimitri Rimes və Femke Kuls cütlüyü Azərbaycanın şimal-qərb bölgəsi ilə tanış olduqdan sonra Lənkərana, oradan da birbaşa Astaranın Sım kəndini üst tutublar. Burada kənd sakini Ruslan Əliyevin evinə yerləşiblər. Ucqar dağlıq ərazidə dəniz səviyyəsindən 800 metr hündürlükdə yerləşən Sım kəndi əsrarəngiz təbiəti ilə turistlərin böyük marağına səbəb olub. Biz hər il bir ölkəyə səfər edirik. Bu il isə seçimimiz Qafqaz regionu oldu. Azərbaycan Qafqazda yerləşdiyi üçün ölkənizə bir ay ərzində səyahət etməyə qərar aldıq. Azərbaycanı seçmək və buranın təbiətini görmək arzusundaydıq. Seçimimizdə yanılmamışıq. Ölkənizdə hər şey xoşumuza gəldi. Xüsusilə buranın təbiəti, dağların mənzərəsi, insanların bizi səmimi qarşılaması, qonaqpərvərliyi, mətbəxinizdə olan ləziz yeməklər bizdə xoş təəssürat yaratdı. Düşünürük ki, bugünə kimi səyahət etdiyimiz ölkələr içərisində Azərbaycan, o cümlədən Lənkəranın gəzib görməli yerləri və Astaranın Sim kəndi bizdə ən böyük təəssürat yaradan məkanlar olacaq. Uzun illərdir yaşadığı evi turistlərə kirayə verən kənd sakini Ruslan Əliyev, 24 ildir Astara rayonunun Sım kənd folklor evində metodist vəzifəsində çalışır. İşdən sonra onun əsas məşğuliyyəti əcnəbi turistlərə pullu xidmət göstərməkdir. Yanvar aydan bəri Moskvadan 5 turist qəbulləmişəm, fevral ayında Litvadan 2, aprel ayında Azərbaycanda işləyən İran Çexə səfirliyində gəlib burada Azərbaycan işçilər 3 nəfər qəbulləmişəm. Macaristandan 7 nəfər, bir də İngiltərədən bir qonaq qəbulləmişəm iyul ayında. İndi növbəti qonaqlarımız hal-hazırda 2 nəfər buradan Belçikadandır. Hal-hazırda buradadırlar, burada yaşayırlar. Bunlara mən xidmət göstərirəm. Turistlər bura gəlir 1, 2, 3 gün hətta qalırlar kənd evlərində, kənd şəraitindən tanış olurlar və qeyd etdiklərinə görə Azərbaycanın hər yerlərində və başqa ölkələrdə olmasalarına baxmayaraq, ən onlara maraq, ən böyük maraq və ən çox təəssürat göstərdikləri yer məhz Sım kəndi olmuşdur. Üç gün Sım kəndində qalan Belçikalı turistlərin növbəti ünvanı Lerik rayonu olacaq. Xanım Nağıyeva, İsmail Cəfərli, Hümbət Məmmədov, Azərtac, Astara.